Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xankəndindən olan bir grup ermeni azərbaycanlı fəalların etiraz aksiyası keçirdikleri Laçın yoluna doğru irəlləyib. Oxu24.com haber verir ki, görüntülər ermeni telegram kanallarında yayımlanıb. Onların sözlərinə görə azərbaycanlılara və sülh məramlılara sualları var. Amma Rus sülh məramlıları erməni separatçılarının yolunu kəsib. Ərazidən video təqdim edirik.